Deməli, Gülməmədov Novruz Şöhrətoğlu, Laçın rayonu Ağca kənd sakini. Hal-hazırda Yasamal rayonu Alatava 1-134 A ünvanında yaşayıram. Deməli, 2015-ci ildə Ekologiya Naziri ilə müqavilə bağlayıb və Nüydü kənd bələdiyyəsi ilə və əlavə 2 nəfər vətəndaşdan Nüydü kənd sakini və Baskal sakinindən yeri mən almışam. Yeri alıb və onun orada o tikililər, o abadlıq işləri 18 min gül çiçək ağaclar əkmişəm və 2 dənə süni göl yaratmışam. Muxtar Babayev Nazirliyə gələndən sonra bu yerə onun üz müavini Vüqar Kərimovla bir yerdə bir neçə dəfə gəliblər. Şəxsən Vüqar Kərimovun o yerə kiməsə, hansısə bir dostuna alıb hədiyə eləməyi, bu dəqiq mən məlumat deyirəm. Xahiş edirəm ki, bu məsələdə Vüqar Kərimov Muxtar Babayevin deməli müavinidir və o mən dəqiq bildiyimə görə də o yəni ki Ramiz Mehdiyevin hesabına gəlib orada yerləşibdir. Yəni belə müəyyən sahibkarları da məhkəmələrlə, şərrəmələrlə, yəni də məhkəmələrə verirlər, şərriyirlər ki, əmlakının ələ keçirməkdən ötürü, pulun alınmağından ötürü, müqavilənin vaxtı tamam olub, mən rəsmi müraciət eləmişəm. Zeynal Nağdəliyev orada görüşdə olubdur, götürüb Fürdəyisi müəllimə tapşırıq verib və başçıya tapşırıq var, Surayan başçısına, İcra başçısına tapşırıq verib ki, sahibkarın məsələsi dərhal həll olunsun və bu qədər bu zonada 18 min gül, çiçək, dekorativ ağaclar əkdirən və 2 dənə süni göl yaradan belə bir sahibkar yoxdur. Və bunun yeri bütün standartlara uyğundur. Zeynal Nağdəliyevin tapşırığı verdiyi. Bunlar da vəd verib ki, yəni bunu da eşitməyiblər. Muxtar Babayev və onun müavini bu məsələləri qoymayıb ki, bu məsələlər öz qaydasına düşsün, həll olunsun. Sonra İANə adı ilə bu sənət buradadır, mən sizə göstərirəm. Deməli, əsas bunlar Qarabağın adı ilə bizim yaralı yerimiz olduğu, mən özüm Laçın rayonundan olduğundan görə. Deməli, onlar o pulları yığıblar. 2 dəfə biz də o pulu vermişik. Bu, deməli, Ekologiya Naziri, bax bu sənəti Korrupsiya qarşı mübarizə idarəsində də hal-hazırdır. Yəni cinayət işi qaldırıblar. Bunun adı ilə bağlı bunlar pul yığıb. Deməli, bunun adı ilə bağlı bunlar pul yığıblar. Onlara bir neçə nəfərə cinayət işi qaldırılıbdır. Hal-hazırda da o iş bilinmir ki, haradadır, necədir, nə formadadır. Mənim özümə küldü miqdarda pul təklif ediblər. Mən Vüqar Kərimovun adamlarına pul təklif edibdir. Nazirin müavini 130 min mənə pul təklif edib. Mənə 130 min pul təklif edib ki, sən bu yoldan çəkir. Mən gedib Prezident Administrasiyasında Fuad Ələsgərovla görüşmüşəm. Fuad Ələsgərov tapşırıq verib, onlara cinayət işi başlayıbdır. Ondan sonra mənə bütün təzyiqlər başlayıbdır. Sonra görüşmüşəm, Şahmar Məhsubovun köməkçisiyle görüşmüşəm, o da tapşırıq veribdir ki, bunun məsələsi həll olunsun, yəni olunmuyor. Sonradan indi təkrar onlar götürür mənimlə torpaq zəbti ilə bağlı. Sual olunur ki, 2015-ci ildə mən Ekologiya Nazirinə və bələdiyyədən qanunu sənətimi alıb və 2 nəfərdə əlavə vətəndaşdan mən alıb o boyda tikirlər edeyim, o boyda o işlər yaratmışdım. Bu sual olunur ki, buna niyə bu torpaq zəbti ilə bağlı cinayət işi qaldırılmırdı? Və bu deyilmirdi ki, sən buranı zəbt edəmsən. İndi gəldi, çıxdı ortaya. Bu nədən oldu ki, bu sual olunur ki, bu Muxtar Babayev bu işlərin başında bu nəzarəti necə edir ki? Götürək və onu qoyub, keçirəm ona. Ekologiya Nazirinin, belə ekologiya postunun ətrafında orada olan yolkalara, siz bir mətbuat işçisi kimi, buradan çıxandan sonra bir oradakı o vəziyyətdə baxın görək, Muxtar Babayev oradan keçən də oranı gözü görmür, o kömür yataqlarını görmür, meşənin içində o kariyerləri görmür. Yəni, bütün bu işlərin başında duran nazir və nazirin mavinidir. Mən də indi ölkə başçısına, cənab prezident İlham Əliyevə müraciətim var. Onu mən zəhmət olmasa müraciətimi edim.
Adam Əli. Hə. Deməli, ölkə başçımız cənab prezident İlham Əliyevə müraciətim cənab prezidentədir. Yəni cənab prezident seçiləndə Qurana and içib. Mən ant verirəm cənab prezidenti Quran xatirinə və mərhum Heydər Əliyevin ruhuna. Bu mənim məsələm tapşırıq versin, ciddi araşdırılsın. Və bu Quranı da mən hədiyyə edirəm cənab prezidentə. Bu Quranın bir əsr bundan yaşı var. Şöhrət Oğlay ilə bir istirahat mərkəzi. Və həmin o istirahat mərkəzini hələ yəni inşa edilməmişdən qabaq orada ağaclar, məsələn, belə deyək də qiymətli ağaclar var idimi? Yəni, ola bilsin ki, həmin ağaclar kəsilir falan, bununla bağlı bir problem yaşanır. Orada 2015-ci ildə bu tikilibdir. Yəni orada da orada kəsilsəydi 2015-dən indi 2018-ci ildir. Üstən 8 il keçib də. Yəqin ki 18 min mən ola ağac əkdirmişəm. Meyvə ağacları hamısı da bar verib sahada özündə. Həmin ərazidə ümumiyyətlə ağaclar var idi. Yox, yəni belə bir palasa da o dərəcə boş ərazi idi. Belə zibillik, kolluq belə də yəni bir bərbad bir çox bir belə. Və bəy icazə versəniz bax siz deyən sualın cavabı Balı İsmayıl rayon məhkəməsinin 8 dekabr 2022-ci il tarixli qərarında göstərilib. Yəni bu insana qarşı bu illər ərzində 2015-dən 2022 deyək də 7 il ərzində bir dəfə cəmi inzibati akt verilib, həmin aktda ləğv olunub. Məhkəmə tam araşdırma aparıb. Özü də yaxşı bilirsiniz ki, belə işlərdə çox vaxtı hətta bir vəkil kimi sizə deyirəm, siz də jurnalist kimi görürsünüz ki, əksinə çox vaxtı məhkəmələr dövlət orqanlarının bəzən tərəfini tutur, vətəndaşın axıra qədər hüququn qorumur. Amma görün nə qədər əsaslı olmalıdır ki, məhkəmə birbaşa ləğv eləyib və bu qərardan heç bir şikayət verilmir, heç bir də ləğv olunmur. Yəni özləri də görürlər ki, bunların verdiyi akt əsassızdır. Əksinə bu insan dediyim ki, 18 minə qədər dekorativ kol, ağac və s. əkib. Əksinə ərazini abadlaşdırır. Var sağ ol. Deməli bu məqsəd nədir? Bu məsələdə sizə qarşı olan bu təzyiqlərdə, məmur təzyiqində və sonunda məhkəmənin nəticələnməsində onların başlıca məqsədi nədən ibarətdir? Deməli, əsas məqsəd Vüqar Kərimovun o yeri ələ keçirməyi, yəni Nissan markalı maşınla o bir neçə dəfə gecələr də gəlib ora, baxış keçirib. Yəni konkret şəkildə Vüqar Kərimovun o yeri ələ keçirməkdir. Başqa məqsəd yoxdur. Mən cənab prezidenti Quran ant verirəm ki, mənim məsələm ciddi araşdırılsın ki, bu nəticə çıxsın ortaya ki, burada məqsəd, maraq nədən ibarətdir? Məqsəd, maraq, yəni ki, Hüseynqulu Bağırov həmin devirdə işləyibdir. Ondan bağlı niyə problemlər çıxmayıbdır ki, Muxtar Babayev gələndən sonra bu boyda problemlər çıxdı. Bax, məqsəd budur. Yəni, bir sahibkar kimi sizin əlinizdən olan alınmış. Bəli, konkret odur. Şöhrət oğlu. Bəli, konkret odur. Yəni, məhkəməyə, Ağsurayın məhkəməsində də təzyiq edirlər. Ağsurayın məhkəməsində də rayonun icra başçısının mən ən fərqli sahibkar kimi mən hər il orada nə yardımlar o şəhid ailələrinə, Qarabağ əlilərinə mən eləmişəm və məni odur. Onlar Firdövsünün əli ilə birbaşa Ağsurayın icra başçısının əli. Mənim yetəri qədər də bu ekologiya ilə bağlı və Ağsurayın icra başçısı ilə də bağlı səs yazıları və sübutlarım var. Mən and olsun Qurana mən yalan danışmıram. İcra başçısında mənim başıma açdığı oyunu, yəni mənim onunla da bağlı sübutum var. Amma mən dövlətə, dövlətçiliyə görə mən bunun o dərəcədə mətbuat qarşısında çıxılamıram. Lazım olsa çıxılayacaq. İcra başçısına bəli, icra başçısından da bağlı mənim başıma ki, onlarla əlbirliyindən bağlı məndə sual, sual, sübut var, sübut var, xanım, sübut var, səs yazısı var. Abey, icazə verir sual. Buyur, buyurun. İcra başçısının ən azından bax bu problemlə bağlı qəbuluna düşmüşsüz müəyyən problemlə deyirəm ki, xanım, deyirəm ki, mən yanında olmuşam, səs yazısı nə deməkdir ki, mən kimin... Problemlər yaranandan sonra deyirəm, ha, əvvəllər bəli, yəni olmuşam, ki, mütəmadi qəbul olmuşam, o da, onun da onlarla əlbirliyi sübuta yetiribdir. Dediyim şeyə də başımla cavab deyəm, lazım olsa məni baş prokurorluq çağırsın, mən o sübutu qoyum ortaya. Yəni mən belə başa düşdüm, ortada rüşvət məsələsi var. Yəni siz indi açıqlasınız, sizə yox, mən indi mən onu öhdanla cinayət işi aça bilərəm. Yox, mən onu görə deyirsiz ki, baş prokurorluq təqdim. Mən yəni yetəri qədər ki, necə ki bəli, o sübutları müvafiq olan ardına təqdim etməyə hazırdır. Bəli. Biz bilirik ki, Yazmırskasın
Cinayət Məcəlləsinə görə jurnalistlər bunu yaxşı bilir, hüquqşünaslar bilir ki, istənilən bir fakt mətbuatda açıqlanmağa artıq araşdırma başlamaq üçün əsasdır. Elə Noruz müəllim də istəyir ki, onunla bağlı çağırsınlar, araşdırma başlasınlar və rəsmi müraciət edəsin və sonrakı gedişat boyda yəni sizi mətbuat nümayəndələri məlumatlandıracaq. Çünki qarşıdakı həftə Axsu İbrahim məhkəməsinin ikinci iclası təyin olunub ayın 24-də. Yəni Noruz müəllim mütəmadi olaraq ictimaiyyəti məlumatlandıracaq bu işin gedişatını. Deməli Axsu İbrahim məhkəməsində ilkin açılış məhkəmədə mən deyirəm ki, məhkəməyə hörmətli məhkəmə, mənim bu yeri 2015-ci ildə almışam bələdiyyədən, əlavə 4 nəfər vətəndaşdan istintaq bir tərəfli gedibdir. Mənim dediklərimi protokollaşdır, məhkəmə protokollaşdırmır. Yəni burdan bəllidir ki, bu işin başında Vüqar Kərimov konkret şəkildə dayanıb, zakaz. Mən cənab prezidenti Qurana ant verdim. Bu məsələ ciddi araşdırsın, əgər bəlkə mənim günahım varsa, məni həbs edəsin. Türkiyə bəy, məhkəmənin perspektivində nə görürsünüz? Yəni, əgər şəxs barədə iddiam hökmü çıxarılarsa, o istirahat mərkəzi fəaliyyətini dayandırmalıdır mı? Yox, birbaşa fəaliyyət dayandırmalı deyil, amma onunla bağlı ayrıca inzibati qərar qəbul olunmalıdır, əgər ərinin əsas varsa. Amma birbaşa təbii ki, hökm, çünki birbaşa insanın özünün fərdi məsuliyyəti barəsində olur da, yəni bu situasiyada. Amma təbii ki, əgərlər onların məqsədi budursa və həmin elə bir hökum çıxacaqsa, təbii ki, elə bir bundan sonra biz inanırıq ki, araşdırma daha obyektiv olacaq. Amma yenə deyirəm, işin pisin deyək də, əgər elə bir hökum çıxsa, biz onun apellyasiyaya da, aliyyə də, konstitusiyaya da, Avropa məhkəməsinə qədər gedəcək, çünki iş adamı görürsün ki, prinsipial insandır. Amma ondan hökmdən istifadə edir, təbii ki, təzyiq vasitəsi kimi istifadə edib, artıq rəsmi hökmdən, rəsmi qərardan deyil, qeyri-rəsmi məsəl üçün təzyiq vasitəsi kimi istifadə edib, insanın başına çox oynatmaq olar, çox şey imzalatdırmaq olar. Düzdür, Noruz müəllim elə insan deyil. Yəni, hüquqi iddiam şəxsin özünə yönəlir. Hələ ki, şəxsin özünə yönəlir, amma burada bir şey var da, çox gözəl sual verdiniz. Söhbət ondan gedir ki, bir iş üzrə bir qərar, məhkəmə qərarı qüvvəyə minən də prejudisial akt olur. Yəni, digər məhkəmələr üçün artıq hüquqi fakt olur. O istintaq günündə deyilir, sənə dedikləri onun hüquqi fakt olacaq. Yəni, elə olandan sonra, əgər elə bir hökum çıxmış olsa və həmin hökumdan söhbət vacib deyil ki, həbs edəsinlər. Lab, şərtlə, cərimə versinlər və yaxud şərt iş versinlər. Amma hökum artıq onların yanında olsa, o qanunu qüvvəyə minsə, onu prejudisial akt kimi istifadə edib, artıq istirahat mərkəzində qarşı da prosesə qaldırıb, inzibati məhkəmədə, komersiya məhkəməsində və s. qaldırıb insanı mülkiyyətdən məhrum eləmək üçün o, baxmışsınız da, məşhur film var, Leviathan filmi Rusiyanda, görmüşsünüz də, yəni iş adamın başına oynatmaq üçün məhkəmədə istifadə edilir. Yəni ardıcılıqdan istifadə edə bilərlər ki, ola bilər, o təhlükə var, ona görə də birinci növbədə biz bu. Bugünkü gündə nə qədər təhlükəli oldu, istənilən insan istəməz ki, məsuliyyətə cəlb olunsun, amma yedə edirəm, görsün ki, insan azadlıqdadır, söhbət ondan getmir. Lab, şərti iş versən belə, amma bundan istifadə edir, artıq növbəti məhkəmələrdə insanın mülkiyyətinin perspektivi olaraq əlinə alması mümkün olduğuna görə biz bu təhlükəni indidən qarşısını almalıyıq. Deməli, məndən başqa 27 nəfər sahibkara qarşı, bunlar eyni məhkəmə predimentin edibdir, müqavilənin artırılması ilə bağlı, məhkəməyə verib qiymətlər. Mənim özümdən keçmiş, deməli ki, İşdən ki, azad elədir, Namiq Xıdırov, o da bu işin başındadır birbaşa. Xıdırovlar özdə son arxivin onların araşdırılsa öz kəndçiləridir. Gedir, bağlanır, o cənab prezident 44 günü kimi harbi elədi, o tərəfə qalırır. Yəni, bunu da mən sizə deyim ki, soy kökləri onların da araşdırılsın ki, gör, bu Xıdırovlar kimdir. Onun da mənimdir, mən Laçın oyunlarınızı kəndindənim, adım Novruz, atamın adı Şöylədir, babamın adı Murad. Yəni, o işlərin başında Namiq Xıdırov da birbaşa onların içində, o işlərin başında dayanıbdır. Yəni, cənab prezidentin əsas məsələ odur ki, tapşırıb prezident ki, bu işlər ciddi araşdırılsın ki, Namiq Xıdırov 50 min manat mənim müqavilə ilə bağlı, bəli, 50 min manat, həmin prosesdə mən federasiyata demişəm, 50 min manat məndən polis deyib rüşvət və ona görə mənim bu işlər başıma gəlib, bu proseslərin olunmasının səbəbkarı. Yəni, bu Nazirlər Kabinetində olmuşam, qəbuldə olmuşam. Deməli, bunlar hər tərəfə Muxtar Babayev, hər tərəfə təzyiq edir. Və bu bir nazir ki, ölkə başçısı söhütülü hadisəsi ilə ki, düzgün ona verməyə, bəs məni kimi sahibkar, məni kimi sahibkar o ayaqlayır da, taftıyar. Namiq Xıdırovun rolu nədir burada? Namiq Xıdırov bu işin üstündə çıxarılıb da, bu rüşvətin, o iyanə... Sizin bu məsələsiniz? Bəli, o iyanə adı ilə ki, nə qədər millətdən pul yoruflar, bax onun üstündə, Namiq Xıdırovun rolu oldu. Düz istintaq material təbii bizdə yoxdur, amma... İndi o işin... O işə Rəsul Quliyev adlanır, o kimdir Rəsul Quliyev? Sənətlərdə var idi. O əvvəlki meşənin sədridir. Rəsul Quliyev, kimdir o? Müdürüdür.
Meşə idarəsində. Bəli. Şamaxı regional meşə təsərrüfatı. Sizə sahənin var. Bəli. Deməli mən o yeri reallıqda mı deyim? Mən bələdiyyə təsəvvür edin. Bu bunda mətbuat bilsin açıqlasın. Mən bələdiyyə 25.600 manat pul vermişəm bələdiyyə. Yəni 600 manat dövlətə keçirib 25.000 bunu levi gedib cibinə. Mən deməli bu biri ekologiya ilə bağlı 8500 manat pul vermişəm. İndi həmin adam departamentin rəhbəridir. Deməli əvvəl meşənin ekologiyanı 2015-ci ildə İlqar Qəribovun maveni idi. Cabbar Qəribov. 8500 manat pul vermişəm. Bu müqavilə bağlı. Ki müqavilə bağlamışam da, mən hansı zəbitdən gedir söhbət. Bütün istintak araşdırsın da, mən bunu deyirəm istintaka, istintak bunu araşdırmır. Zəbt olunmuş, demək istəyir ki, zəbt olunmuş ərazidə niyə ödəniş alır burada, niyə ödəniş qəbul edir? Cabbar Qəribova 8500 manat pul vermişəm. Bax, bu müqavilələrlə bağlı. Cabbar Elqar Qəribov? Yox, Cabbar Qəribov. Cabbar Qəribov. İndi departamentin rəhbəridir. Əvvəl meşədə mavin işləyirdi. Bundan sonra hansı hərəkətləri etmək istəyirsiniz? Bundan sonra indi ölkə başçısının müraciətimizi eləmişik də indi nəticəsini gözləməliyik. Biz narıq ki, bu müraciətdən sonra sizin dəyərli jurnalistlərin köməyindən sonra, bu məsələ ictimailəşəndən sonra araşdırma daha verici olacaq. Və təkrar edirəm, Noruz müəllim dediyi baxlarla bağlı bütün məsələlər, sübutlar təqdim etməyə hazırdır. Və bundan sonra da biz həm ictimai arena vasitəsilə, sizin vasitənizlə, həm də Büyük mühafizə orqanlarının birbaşa müraciətlər vasitəsilə mübarizəmizi davam etdirəcək hüquqi mənada da. Mən bir vəkil olaraq yeni qoşulmuşam, iş materialları və hələ ki məndə bu olan materialları, yəni işə növbəti məhkəmə iclasında iştirak edəcəm. Amma bildirmək istəyirəm ki, təbii ki, bütün hüquqi mühafizə orqanı, hüquqi müdafiə vasitələrində istifadə olunacaq, yuxarı instansiyalara müraciətlər olunacaq, o cümlədən lazım olsa gələcəkdə apellyasiya məhkəməsi, ali məhkəmə, konstitusiya məhkəməsi və Avropa məhkəməsi. Heç bir instansiyada Noruz müəllim gerisi yoxdur. Bəli, çəkilməz yoxdur. Prinsipial adamı bir daha deyirəm, fikir versəz, siz də çox təcrübəli iş adamlarsınız, jurnalistlər sadə olsun, öz peşənizin peşəkarlarısınız. Bir çox sahibkarlar belə hallarda çalışırlar ki, hansısa aşağı yollarla məsələ həll etsin. Noruz müəllim, əksinə, burada tipik demirəm də, bir çox Azərbaycan sahibkarı yox, mən onu, o qəhrəman var ya, cəbişməyəm, onun kimi, yəni prinsipial haqqını tələb edəyəm, bu kidir qardaş, mən halal işləyirəm, halal insanlara maaş verirəm, halal çörək pulu verirəm, qaçqınlara, şəhid ailələrini, qazilərə... Burada çox sayı şəhərlərdə yazdırlar ki, yəni tanımırlar, çox qıraqdan tanıdır ki, siz xeyriyyəsiz nədə məşğul olursunuz? Bəli, o da onun deyir ki, hər il mən onlarla qazi, şəhid ailəsində yardım eləmişəm, eləməyə də davam eləmək istəyirəm. Mən deyib, dövlətdən heç nəsir gəmirəm, mənə rəsmi deyirəm, vergi verərdən, deyəndə sənə 10 min manat vergi verərdim, amma qeyri-rəsmi 1 manat belə verməyə razıdır. Fərq bundadır. Bu kişinin dediyi mövqeyi ondadır ki, əgər rəsmi buna sübut olunsa, doğrudan məhkəmə qərarına 700 manat ödəməli, ödəyərdir, 700 manatın dərdi deyildi. Amma o 700 manat, 700 manat məsələsi deyildi, sadəcə təzyiq vasitəsi idi. Bugünkü gündə də torpaq səhvi məsələsi bu kişiyə qarşı təzyiq vasitəsidir. Bəli, konkret yəni bunların başqa da, bir də bunların iki dənə yolu var. Biri məhkəmə yoludur, biri kim sözün deyərsən bunları başqa, onu şantaj edirlər ki, ya bu vahabidir, ya müxalifətçidir, yəni mən sahibkaram, mən heç bir siyasi fəaliyyətim yoxdur, mən dövlətə dövlətçiliyə sığınmış bir şəxsəm.